Amerika Prezidenti Donald Trump keçirdiyi mətbuat konferansında koronavirusa görə Çin'i ittiham edib. Trump ümumdünya sərgiyə təşkilatını Çin'in xeyrinə dünyanı aldatmaqda ittiham edərək deyib ki, virusu Çin yayıb. Bununla belə o ümumdünya sərgiyə təşkilatının pandemiya ilə bağlı örtbasdır etdiyi məsələləri araşdırdıqlarını da deyib. Stav, ümumdünya sərgiyə təşkilatı Çin'in əsridir. Nə baş verdiyini anlamağımız uzun çəkdi. Ancaq ümumdünya səhiyyə təşkilatının Çində baş verənlərlə bağlı məlumatlı olduğunu hiss edirəm. Ümumdünya səhiyyə təşkilatı ölkələrin sərhədlərini virusdan qoruya bilmədi. Bu, böyük bir səhv idi, bəlkə də səhv deyildi və bu qurum çox şey bilirdi. Mənə görə ümumdünya səhiyyə təşkilatı Çinin əsridir və sadəcə onların göstərişini yerinə yetirir. Statın sonu. Onu da qeyd edək ki, Amerika Birləşmiş Ştatları Prezidenti ötən həftə ümumdünya səhiyyə təşkilatına ayrılan maliyyə yardımının dayandırılması ilə bağlı göstəriş verir. Koronavirus yayılmağa başlayanda bunun necə yaranmağı barədə müxtəlif fikirlər səslənirdi. İlk rəsmi şübhə Pekində söyləndi. Çin Xarici İşlər Nazirliyinin bir nümayəndəsi virusun Wuhan şəhərində təlim üçün gələn Amerika hərbiçiləri tərəfindən gətirilə biləcəyini dedi. Amerikanın buna cavabı daha sərt oldu. İndi Vaşinqton Çinlə bağlı şübhələr yaradır. Amerika Birləşmiş Ştatları kəşfiyyatının Çindəki vəziyyətlə bağlı ciddi məlumatlara malik olduğu deyilir. Çin Xarici İşlər Nazirliyi isə virusun Çindən gəldiyi şübhəsini dəstəkləyəcək bir dəlil olmadığını deyir. Yəni, o şübhəni təsdiq etmir, ancaq heç bir dəlilin olmadığını söyləyir. O da məlumdur ki, Amerika ilə Çin dünya iqtisadiyyatında çox böyük çəkiyə malik ölkələrdir. İki ölkə arasındakı belə mübahisələrin yaşanması isə dünya üçün yaxşı heçinə vəd etmir. Bəs ümumilikdə bu mübahisə nə ilə bitə bilər? Məsələyə münasibət bildirən politolog Məhəmməd Əsəd Ullazadə söylənən fikirlərə bir neçə aspektdən yanaşdı. Koronavirusun Çində yayılması və bunun dünyadan gizlənilməsi, Ümumdünya Səhiyyə Təşkilatı ilə Çin arasında əməkdaşlıq çərçivəsində olması versiyasını ortaya atır. Bunu bir çoxu istisna etmir, çünki ilk vaxtlar bu virusun insandan insana keçməməsi qəbul edilirdi. Dünya Səhiyyə Təşkilatı pandemiyanın olmayacağı qənaətində idi. Halbuki bu barədə qurum dünyanı məlumatlandırmalı idi. Ancaq nədənsə buna gedilmədi və virus dünyada qlobal problemlərə yol açdı. Bu səbəbdən də Amerika Birləşmiş Ştatları Dünya Səhiyyə Təşkilatı ilə Çin arasında razılaşmanın olduğunu qeyd edərək hər ikisini günahlandırır. Ümumdünya Səhiyyə Təşkilatına maliyyə yardımını dayandırıb və sözü gedən təşkilatın Çinə yaxın bir qurum olduğunu Amerika Birləşmiş Ştatları irəli sürüb. Beynəlxalq münasibətlər sistemində ciddi boşluqların ortaya çıxdığı, beynəlxalq təşkilatların bu və ya digər ölkələrin marağına xidmət etdiyi də aydınlaşdı. Bu virusdan ən çox ziyan çəkən Amerika Birləşmiş Ştatları olduğu üçün Çinə qarşı ciddi həmlələr reallaşdıracaq və Ümumdünya Səhiyyə Təşkilatını özünə tabi edəcək. Pandemiyadan sonra dünya nizamında ciddi dəyişikliklər olacaq. Amerika-Çin mübarizəsi rəqabəti yeni mərhələyə keçəcək. Hesab edirəm ki, Vaşinqton daha təsirli şəkildə beynəlxalq nizamın formalaşması istiqamətində ciddi səylər göstərəcək. Çini küncə sıxışdıracaq. Artıq tərəflərin yeni mübarizəsi başlayır və bu Çinin iqtisadiyyatını hədəf alacaq. Ümumdünya Səhiyyə Təşkilatı və Çin işbirliyi təsdiqlənirsə, bunun bədəlini Amerika Birləşmiş Ştatları Çinə ödətdirəcək.